Gelsin Buraysun. Aysun. Zəhmət olmasa. Yaxınlaş düz mərkəzə. Aysun. Yaxınlaş mərkəzə. Sənə bir hədiyə gəlib. Sən Allah. Hə, həqiqətən. Kimdən? Doğrudan kimdən? Canlı efir. Kimdən gözləyirdin? Baxıb göndərdim. Vallahi heç kimdən. Həqiqətən, yəni biz bunu nə qurduq, nə bir şey. Yaxşı. Eşkindən gözləyə bilərsən nə deyə. Deyərdi də, yəni göndərsəydi. Yox, həqiqətən bilmirik. Bəlkə sürpriz edeyim. Ola bilər, ikimiz də yenidir deyik. Xayiş edirəm, bir dənə zəl. Dumbıldat. Məktub var. Bir başıma xeyir. Kimədir, mənədir, yox, mənə deyil. Aysunadır. Oxu xayiş edirəm. Nə yazıb? Aysun xanım, maşımızın arxasında maşın saxlayıb, çıxanda xəbər edəcək. Nədir o elə? Aha. Aha. Nə? Nə? Mən taleyin qismətinə inanıram. O gün mütləq olacaq. Zıdı. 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 Zıdı kimdir? Qoy görə nədir bu belə? Amma yəni hədiyən qablaşdırılmasından bilinir ki, bu nədirsə? Yox, nəsə çox qəşəng hədiyə, elə belə hədiyə deyil. Bu saatdır yəqin ki. Ha, özdə. Amma bu kimdəndir bilmirəm. Yəni ürəyim partladı. Sənədi. Bilirəm, bax amma durdum gəldim ürəyim. Saatın. Amma zıdı kimdir bilmirəm vallahi. Vallahi mən də bilmirəm. Bu zıdı kimsə zədəgandır. Zəlican dəmir. Möhtəşəmdir. Ay nəyinə lazım kimdir? Götür sonra aydınlaşdırarsın. Yox, mən belə deyim də, mən bilmədiyim hədiyyələri götürmürəm heç vaxt. Kimdən gəldiyini bilmədiyim hədiyyələri heç vaxt götürmürəm. Onun üçün elə kim göndəribsə ona qayıtsın. Ver onu mənə, mən aydınlaşdırıram. Satıram, axşam bazarıdır. Mən onu aydınlaşdırıram da, bir sayt var, qoyacam onu. Yox, hədiyə gəlibdir, nə olar ki, bir tamaşaçındır. Yox, bəlkə onu bir bəy göndərib, mənim onu götürməyim heç düzgün olmaz. Nə bilim? Xanım göndərsəydi, götürərdim. Amma bəy tərəfindən... Yəqin ki, Zemfir adlı xanım da göndərsə zı yazmaz da ora. Yox, dostlarım göndərər axı, deyər də mənə öncədən. Bəlkə sürpriz eləmək istəyib, görüblər efirdə sən sürpriz eləyiblər. İndi aydınlaşdırarıq, dostum olsa götürərəm, dostlarım deyilsə tanımadığım insanı... Mən anasına deyərəm, anası da oğluna deyər, o da gələr oxuyar, lap ona döndü ye. Qoy qalıb, dəymə qayıb. Bilmədiyim, kimdən gəldiyini bilmədiyim. Bu bahalı hədiyəni qaytarırsam. Əlbəttə, o milyon belə olsa, heç vaxt qəbul etmərəm. Üçünə nə deyim mən, ay zıdı, kimsizsə mən daha mən məcbur edə bilmərəm. Çox maraqlıdır. Mən çox xayiş edirəm. Bilirsən sən? Açıq aydın yazında biz bilək, bəlkə elə xanımdır, bəlkə tanıdığımız bir insandır. Nə biləm, belə. Bizim redaktorla əlaqə saxlayın, tam açıqlama verin. Bura kim gətirib bilinmir? Kuryer gətirib. Maskanız var. Kuryerlə göndərib, kuryer. Üzə taxmağa maska varsa gəlsin. Aha, kuryer gətirib anonim, amma da indi biz seçirdik. Anonim olsa da zıdıya bir mahnı gəlsin. Adın nədir? Zıdı. Aşıq olmazsan ki, zıdı. Sponsorların vaxtıdır, sponsorların. Həqiqətən də sağ olsun, o bir dəyərdir. Dəyərdir, amma yəni qəbul eləməmək də Aysunun ixtiyarındadır. Mən görmədiyim bir bəydən heç vaxt hədiyə götürmərəm, çünki mənim həyat yoldaşım var və o məni izləyir. Elə bir şeydə ehtiyacım olsa, zaten həyat yoldaşım özü alır. Bəli. Bəli. Bravo! Qadasını alın. Ay, sağ ol.